indiki şəraitdə əsas uğurumuzun şərti vətəndaşların məsuliyyəti olmalıdır. Əks təqdirdə bu xəstəlik nəzarətdən çıxacaq, bunu biz açıq deməliyik, açıq bilməliyik. Nə qədər dövlət iş görsə də nəzarətdən çıxacaq, kütləvi yoluxma halları baş verəcək, kütləvi qaydada insanlar vəfat edəcək, xəstəxanalarda yerlər çatışmayacaq, reanimasiya şöbələrində süni tənəffüs aparatlarının sayı bizə çatmayacaq və beləliklə Allah eləməsin biz indi böyük böhran içində olan ölkələrin vəziyyətinə düşə bilərik. Biz buna qətiyyən yol verə bilmərik. Ona görə bir də mən bütün vətəndaşlara çağırış edirəm. Məsuliyyətli olun, intizamlı olun, qaydaları pozmayın, qoruyun özünüzü, öz yaxınlarınızı, öz tanışlarınızı ki, bu bəladan biz az itkilərlə çıxa bilək. Siz daim xalq içində olmalısınız, vətəndaşlarla bir yerdə olmalısınız, onların problemlərini təhlil etməlisiniz. İlk növbədə əlbəttə ki, tam vəziyyəti təhlil etməlisiniz. Xalqın problemlərinin, məcburi köçkünlərin problemlərinin həlli işində fəal olmalısınız. Belə məsələlər ola bilər ki, yerli icra orqanlarının buna gücü çatmır. Onda siz mütləq mərkəzi icra orqanlarına müraciət etməlisiniz. O məsələlər ki, sizin səlahiyyətinizdə olacaq, imkan daxilində təbii ki, bütün bu məsələlər öz həllini tapmalıdır. Və əlbəttə ki, sosial ədalət prinsipləri üstünlük təşkil etməlidir. Ədalət hər bir cəmiyyətdə, hər bir sağlam cəmiyyətdə aparıcı ideya olmalıdır. Aparıcı tezis olmalıdır.